Salam, bu videoda biz Riyaziyyat 6-cı sinif dərslik kitabından səhifə 24-də olan müxtəlif məxrəci kəsirlər müqayisəsi mövzusuna aid misalların izahlarını paylaşacağım. Deməli, biz əvvəlki videolarımızda məxrəcləri və sürətləri bərabər olan kəsirlərin müqayisəsini öyrənmişdik. İndi bu mövzuda isə məxrəcləri müxtəlif olan kəsirləri müqayisə etməyi öyrənəcəyim. Bunun bir neçə halları var. Burada baxın. Hər bir halı aid yazılıb və nümunə verilibdir. Birinci hal, məxrəclərin müxtəlif olan kəsirləri müqayisə etmək üçün onlar ortaq məxrəcə gətirilməlidir və məxrəcləri eyni olan kəsirlərin müqayisəsi kimi müqayisə olunur. Baxın, bir nümunə var. 14-də 11 və 21-də 13 kəsirlərini müqayisə etmək üçün məxrəcləri eyniləşdirilib, 14 və 21-ə əkub tapılıb və daha sonra məxrəcləri bərabər olan kəsirlər kimi müqayisə olunubdur. İkinci hal isə məxrəclərin müxtəlif olan kəsirləri ortaq məxrəcə gətirmədən də müqayisə eləmək halıdır. Bu halda, baxın yenə, 14-də 11 və 21-də 13 kəsirini, deməli, 14-də 11 kəsirinin surəti ilə 21-də 13 kəsirinin məxrəcini, yəni 11 ilə 21-i bir-birinə vurub, daha sonra 14 ilə 13-ü bir-birinə vurub. Baxın belə, 14 ilə də 13-ü bir-birinə vurub və 11 ilə 21-i hasilindən alınan rəqəm, deməli, 13 ilə 14 hasilindən alınan rəqəmdən böyük olduğu üçün, deməli, 14-də 11 kəsri, 21-də 13 kəsrindən böyükdür. Bu şəkildə müqayisə aparılır. Üçüncü müqayisə halı isə məxrəc və surətinin fərqi eyni olan düzgün kəsirlərdən, yazılışında böyük rəqəmlər iştirak edən kəsir böyük olur. Yəni, baxın, 47-də 45 kəsirinin surətindən məxrəcindən surətini çıxanda, 47-dən 45 çıxanda 2 eləyir. 121-də 119 kəsirində də məxrəcindən surətini çıxanda, 121-dən 119 çıxanda 2 eləyir. Görürsünüz, hər ikisinin məxrəcindən surətini çıxanda fərq eyni olursa, bu zaman deməli, yazılışında böyük rəqəmlər iştirak edən, bax görürsünüz, 121, 119, 47 və 45 rəqəmlərindən böyük olduğu üçün, deməli, 121-də 119 kəsri, 47-də 45 kəsrindən böyükdür. Lakin biz onu deyək ki, biz bu mövzudakı misalları həll edərkən daha çox birinci üsulla, yəni məxrəclər üçün əkop tapıb, müqayisə, eyni məxrəclə kəsirlərin müqayisəsi kimi misalları daha çox bu üsulla edəcəyim. Birinci misala baxaq. Kəsirləri müqayisə edin. 7-də 5 və 9-da 7 kəsiri. Baxın, bu üçüncü hala uyğun gəlir. Görürsünüz, üçüncü hal. Məxrəcindən surətini çıxanda, 7-dən 5 çıxanda nə eləyir? 2. 97 çıxanda nə eləyir? 2. Yazılışında daha çox böyük rəqəmlər iştirak edən hansı kəsirdir? 9-da 7 kəsirdir. Deməli, 9-da 7 kəsri 7-də 5 kəsirindən böyükdür deyə bilərik. B bəndinə baxsaq, 6-da 5 və 4-də 3 kəsirlərinin müqayisəsinə baxırıq. Neynirik? Gətiririk ortaq məxrəc. Eyniləşdirək məxrəcləri. Hər ikisi üçün ən kiçik ortaq məxrəc 12-dir. 12-ni ən kiçik ortaq bölənlər 12-dir. 12-ni 6-ya böləndə 2, 2-ni 5-ə böləndə 10. 12-ni 4-ə böləndə 3, 3-ü 3-ə böləndə 9. İndi məxrəcləri bərabər olan kəsirlərdən surəti böyük olan kəsir böyük olur. 19-dan böyük olduğuna görə, deməli 12-də 10 kəsri, 12-də 9 kəsrindən böyükdür. Yəni 6-da 5 kəsri, 4-də 3 kəsrindən böyükdür. Daha sonra C bəndinə baxsaq, 25-də 8 və 20-də 7 kəsirləri verilibdir. Məxrəcləri eyniləşdiririk. Hər ikisi üçün, hər ikisinə deməli, bölünən, ən kiçik ortaq bölünən 5, 2, deməli, 4-ə vuranda 100-dür. Hər ikisi üçün, deməli, ən kiçik ortaq bölünən 100-dür. 125-ə böləndə 4, 4-ü 8-ə vuranda 32. 100-ü 20-yə böləndə 5, 5-i də 7-yə vuranda 35. Göründüyü kimi 100-də 35 kəsri, 100-də 32-dən böyük olduğuna görə, 20-də 7 kəsri də 25-də 8 kəsrindən böyükdür. İndi baxaq digər misalara.
Daha sonra C bəndinə baxsaq, 20-də 11 və 30-da 17 kəsirləri verilibdir. İndi ortaq məxrəc gətiririk. 60-da ortaq məxrəc. 60-ı 20-yə böləndə deməli 3, 3-ü də 11-ə vuranda 33. Burada da isə 60, 60-ı 30-ə böləndə 2, 2-ni də 17-yə vuranda 34. Məxrəcləri eyni olan kəsirlərin müqayisəsi üçün sürəti böyük olan kəsir böyükdür. Deməli, 60-da 34 kəsir, 60-da 33 kəsirindən böyükdür. Bu da o deməkdir ki, 30-da 17 kəsiri 20-də 11 kəsirindən böyükdür. D bəndinə baxsaq, 38-də 8 və 19-da 4. Məxrəcləri eyniləşdirək, 38-də 8 olduğu kimi qalır. 19-un məxrəcini 38-ə gətiririk. 38-də 19-a böləndə 2, 2-ni də 4-ə vuranda 8. Görsünüz, bu kəsirlər bərabər kəsirlərdir. Hər ikisi bir-birinə bərabər oldu. Daha sonra Y bəndi 12-də 5 və 9-da 4. Nə edirik? Yenə orta mərcə gətiririk. 36-dır. 36-nın 12 bəndi 3, 3-ü 5-ə vuranda 15. Burada 36, 36-nın 9-ə bəndi 4, 4-ü 4-ə vuranda 16. 36-da 16 kəsiri, 36-da 15 kəsirindən böyük olduğuna görə 9-da 4 kəsiri də 12-də 5 kəsirindən böyükdür. Bu şəkildə verilən kəsirləri müqayisə elədik. İndi baxaq ikinci misala. İkinci misalda kəsirləri müqayisə edin deyir. Kəsirləri müqayisə etmək üçün, görsünüz, həm məxrəclər fərqlidir burada, həm surətləri. Nə edirik? Məxrəcləri eyniləşdiririk və bundan sonra müqayisə edirik. A bəndində 9-da 2 və 6-da 1 kəsri verilibdir. 9-dan 6-ya ən kiçik orta bölündən axtarırıq. Bu da 36-dır. 36-nı 9-a böləndə 4, 4-ü 2-yə vuranda 8. 36-nı 6-ya böləndə 6, 6-nı 1-ə vuranda 6. İndi baxaq, məxrəcləri bərabər olan kəsirlərin müqayisəsi kimi müqayisə edirik. Məxrəcləri bərabər olan kəsirlərdən sürəti böyük olan kəsir böyük olurdu. Deməli, 36-da 8 kəsiri, 36-da 6 kəsirindən böyükdür. Bu da deməkdir ki, 9-da 2 kəsiri, 6-da 1 kəsirindən böyükdür. Sonra B bəndinə baxaq, 9-da 7 və 11-də 8. 9-da 7 və 11-də 8. Yenə də məxrəcləri bərabərləşdiririk. 9 ilə 11-ə ən kiçik ortaq bölünən axtarırıq. Bu da 99-dur. 99-u 9-a böləndə 11, 11-i 7-yə vuranda 77. Sonra 99-u 11-ə böləndə 9, 9-u da 8-ə vuranda 72. İndi məxrəcləri bərabər olan kəsirlərin müqayisəsi kimi müqayisə edirik. 99-da 77, 99-da 72-dən böyük olduğuna görə 9-da 7 kəsirdən, 8-də, 11-də 8 kəsirindən böyük olacaq. Sonra C bəndinə baxaq. 14-də 3 və 21-də 5. İndi 14 ilə 21-ə axtarırıq ən kiçik ortaq bölünə. Bu da 42-dir. 42-ni 14-ə böləndə 3, 3-ü 3-ə vuranda 9, 42-ni 21-ə böləndə 2, 2-ni 5-ə vuranda 10. İndi məxrəcləri bərabər olan kəsirlər kimi müqayisə eləsək, surəti böyük olan böyük olur. Yəni 42-də 10, 42-də 9-dan böyükdür. Bu da deməkdir ki, 21-də 5 kəsri, 14-də 3 kəsrindən böyükdür. Daha sonra baxaq. C bəndi 16-da 5 və 16-da 7-də. Bu elə məxrəcləri bərabər olan kəsirdir. Görsünüz, hər ikisinin məxrəci 16-dır. Elə məxrəcləri bərabər olan kəsir kimi müqayisə eləsək, surəti böyük olan böyük olur. Yəni, 16-da 7, 16-da 5-dən böyükdür. Sonra D bəndində 8-də 5 və 10-da 7-də. Yazaq, 8-də 5, D bəndini 8-də 5 və 10-da 7-də. Məxrəcləri bərabərləşdiririk. Hər 8 ilə 10-a ən kiçik ortaq bölünən 40-dır. 40-ı 8-ə böləndə 5, 5-i 5-ə böləndə 25. 40-ı 10-a böləndə 4, 4-ü 7-yə böləndə 28.
Baxın, məxəzə bərabər olan kəsirlərdən surəti böyük olan böyük oldu. Yəni 40-28 40-25-dən böyükdür. Bu da deməkdir ki, 10-da 7, 8-də 5-dən böyükdür. Daha sonra bir də E bəndi qaldı. 12-də 7 və 18-də 11. E bəndi 12-də 7 və 18-də 11. 12 ilə 18-ə ən kiçik ortak bölünən 36-dır. 36-nı 12-yə böləndə 3, 3-ü 7-yə vuranda 21. 36-nı 18-ə böləndə 2, 2-ni 11-ə vuranda 22. 36-da 22, 36-da 21-dən böyükdür. Bu da deməkdir ki, 18-də 11, 12-də 7 kəsrindən böyükdür. Baxın, bu şəkildə məxəzləri müxtəlif olan kəsirləri müqayisə elədik. İndi baxaq digər misala. Üçüncü misalda deyir, məxrəc və surətlərinin fərqi eyni olan düzgün kəsirlər yazın və onları müqayisə edin. Biz bu mövzuya başlamamışdan əvvəl demişdik ki, deməli, məxrəc və surətlərinin fərqi eyni olan düzgün kəsirlərdən yazılışında rəqəmləri daha yüksək olan kəsir böyük olur. İndi burada bir nümunə verib, iki nümunə verib, indi biz özümüzdən yazmalıyıq. Məsələn, yazaq 18-də 7 kəsri. 18-də 7-nin məxrəcindən surətini çıxanda fərq neçədir? Fərq 11-dir. Deməli, biz burada elə kəsri yazmalıyıq ki, bu kəsrin də fərqi 11 eləsin. Məsələn, yazaq 124-də. İndi yuxarıda elə rəqəm yazmalıyıq ki, 124-dən həmin rəqəmi çıxanda fərq 11 eləsin. Bu da eləyir 113. 124-dən 113 çıxanda fərq 11 eləyir. Və bu kəsirlərdən hansı böyükdür? Yazılışında daha yüksək rəqəmlər iştirak edən kəsir böyük olur. Yəni, 124-də 113, 18-də 7 kəsirindən böyükdür. Sonra, məsələn, başqa bir kəsir yazaq. 25-də, məsələn, 25-də 12. 25-də 12 kəsirinin məxrəcindən surətinin fərqi nədir? 13-ə bərabərdir. İndi biz burada elə kəsir yazmalıyıq ki, fərqi 13 olsun. Məsələn, yazaq 97-də 84. 97-dən 84 çıxanda nə eləyir? 13 eləyir. 25-dən də 12 çıxanda 13 eləyir. Yəni, məxrəclə surətinin fərqi eynidir. Bu kəsirlərdən indi hansı böyükdür? Yazılışında böyük rəqəm iştirak edən kəsir böyük olur. Sonra bunu yazdıq. Dördüncü misala baxaq. Dördüncü misalda deyir ki, kəsirləri ortaq məxrəcə gətirmədən müqayisə edin. Biz müqayisənin 3 halını dedik. Ya ortaq məxrəcə gətirməliyik, ya məxrəclə surətinin fərqi eyni olan kəsirlər kimi müqayisə eləməliyik, ya da ikinci bir hal var idi. Baxaq A bəndinə. A bəndində baxaq görək, məxrəclə surətlərinin fərqi eynidir bu kəsirlərin. 13-dən 7 çıxanda 6 eləyir, 16-dan 5 çıxanda 11 eləyir. Görsün, məxrəci ilə surətlərinin fərqi fərqlidir. Ondan belə kəsirləri necə müqayisə edirdik? Dedik ki, soldakı kəsrin surətini sağdakı kəsrin məxrəcinə vurub solda yazırıq. Yəni, 7-ni 16-ya vurub yazırıq. Nə eləyir? 112. Daha sonra soldakı kəsrin məxrəcini sağdakı kəsrin surətinə vurub sağda yazırıq. Yəni, 13-ü 5-ə vurub yazırıq 65. Burada 112 65-dən böyük olduğuna görə, deməli, 13-də 7 kəsri 16-da 5 kəsrindən böyükdür. Baxın, bu da müqayisə üçün ikinci hal idi. İndi ikinciyə baxaq. 7-də 3 və 21-də 9. Təbii ki, məxrəclərlə sürətləri fərqi eyni deyil bu kəsirlərin. Yenə də soldakı kəsrin sürətini sağdakı kəsrin məxrəcinə vurub yazırıq solda. Yəni, 3-21-ə vururuq, eləyir 63. Daha sonra sağdakı kəsrin, soldakı kəsrin məxrəcini sağdakı kəsrin sürətinə vurub sağda yazırıq. 7-ni də 9-a vuranda eləyir 63. Görsünüz, 63-63-ə bərabər olduğuna görə, deməli, 7-də 3 kəsri də 21-də 9 kəsrinə bərabərdir. Heç bunu ixtisar eləsək də görmək olardı ki, 21-də 9 kəsri ilə 7-də 3 kəsrinə bərabərdir. Daha sonra
Baxaq C bəndinə. C bəndində 21-də 10 və 14-də 9 veribdi. Yenə baxırıq. Sürətlə məxrəclərin fərqi. Məxrəclə sürətin fərqi fərqlidir. Ona görə də yenə də 10-u 14-də vurub yazırıq 140. 21-i də 9-a vurub yazırıq sağda. Bu nə eləyir? 9, 189. 189-140-dan böyük olduğuna görə, deməli 14-də 9 kəsri də 21-də 10 kəsrindən böyükdür. Daha sonra bir də sonuncu C bəndinə baxaq. 8-də 3 və 6-da 1. Baxırıq. Baxın. Məxrəclə sürətlərin fərqi eynidir. Görsünüz, 8-dən 3 çıxanda 5 eləyir, 6-dan da 1 çıxanda 5 eləyir. Biz necə dedik? Məxrəclə sürətinin fərqi bərabər olan kəsirlərdən rəqəmləri böyük iştirak edən kəsir böyük olur. Görsünüz, 8, 3 rəqəmi 6, 1 rəqəmindən böyük olduğuna görə, deməli, 8-də 3 kəsri də 6-da 1 kəsrindən böyükdür. Baxın, bu şəkildə ortaq məxrəcə gətirmədən bu kəsirləri müqayisə elədik. İndi baxaq digər misala. 5-ci misalda deyir ki, birincisində 2-də 1-dən böyük olub, məxrəci 6, 10 və 22 olan kəsri yazın. Deməli, elə kəsirlər yazmalıyıq ki, 2-də 1-dən böyük olsun. Məxrəci 6 olsun. Deməli, məxrəci 6 olsun. Sürətdə neçə yazsaq, 2-də 1-dən böyük olar. Baxın, sürətdə 3 yazsaq, bunu ixtisar eləyəndə 2-də 1 eləyir. 2-də 1-ə bərabər kəsir olur. Deməli, biz sürətdə 3-dən böyük ədəd yazmalıyıq. Çünki 3-dən kiçik ədəd yazsaq, 2-də 1-dən kiçik kəsir alacaq. 3-dən böyük kəsir olur nə? 6-da 4, 6-da 5 yaza bilərik, məsələn, başqa. Sonra bu birinci. İkinci, 10-da, məxrəci 10 olsun. Sürətdən neçə yazsaq, 2-də 1-ə bərabər kəsir alırıq. 5 yazsaq. Çünki 10 ilə 5 ixtisar edəndə 2-də 1 alırıq. Deməli, biz indi 5-dən yuxarı rəqəm yazmalıyıq ki, 2-də 1-dən böyük kəsir alaq. Məsələn, 6, 7, 8, 9, 10, 10 yox, 10 olsa düzgün olmayan, düzgün kəsirlər yazaq da. Ona görə də, deməli, məsələn, 7 yazaq. 10-da 7. Yəni, 6, 7, 8, 9. Bunlardan istədiyimizi yaza bilərdik. 22. 22, məxrəci 22 olsun, 2-də 1-dən böyük olsun. Sürətdə 11 yazsaq, ixtiyarında görürsünüz, 2-də 1 alırıq. Deməli, 11-dən kiçik rəqəm yaza bilməliyik. Çünki 11-dən kiçik rəqəm yazsaq, 2-də 1-dən kiçik kəsir alacaq. 11-dən 22-yə qədər istənilən bir ədədi yaza bilərik. Məsələn, 15 yazdıq. Bu, 2-də 1-dən böyük kəsirdir. İkinci, 6-da 1-dən böyük olub, məxrəci 12 olsun. İndi sürət neçə olsa 6-da 1 kəsirinə bərabər olar bu? 2 olsa, çünki 12 ilə 2 ixtisar edəsək 6-da 1 alınır və 6-da 1-ə bərabər kəsir alınır. Deməli, biz 2-dən böyük 12-yə qədər liboy bir ədəd yaza bilərik. Məsələn, 8 yazdıq. Bu, 6-da 1 kəsirindən böyükdür. Sonra 30-da deməli, neçə yaza bilərik? 5 yazsaq 6-da 1-ə bərabər kəsir alırıq. Deməli, 5-dən 30-a qədər istənilən bir ədəd yaza bilərik. Bu da olur. 30-da, məsələn, 21. Daha sonra məxrəc 66. 66, sürətdə 11 yazsaq, 6-da 1 kəsrinə bərabər kəsir alırıq. 11-dən böyük istənilən bir ədədi yaza bilərik. Məsələn, 41. Bu kəsir 6-da 1 kəsrindən böyük kəsirdir. Bu şəkildə yazdıq. 6-cı misala baxaq indi. 6-cı misalda deyir ki, kəsirləri artan sırada yazın. A bəndində verib belə bir kəsirlər. Deməli, 12-də 7, 8-də 3, 4-də 1 və 6-da 5 kəsir verib. Biz bu kəsirləri artan sırada yazmaq üçün əvvəlcə bilməliyik ki, bu kəsirin hansı böyükdür, hansı kiçikdir. Bunun üçün nəyin edirik? Bütün kəsirləri məxrəclərini bərabərləşdirək. 12, 8, 24 və 6 üçün bölünən, ən kiçik ortaq bölünən 24-dür. 24-ü 2-yə böləndə, 12-yə böləndə 2, 2-ni 7-yə vuranda 14. 24-ü 8-ə böləndə 3, 3-ü 3-ə vuranda 9. 24-ü 4-ə böləndə 6, 6-ın 1-ə vuranda 6. 24-ü 6-ya böləndə 4, 4-ü 5-ə vuranda 20.
Baxın, bu şəkildə mərkəzləri bərabərləşdirdik. İndi biz burada seçə bilərik ki, hansı kəsir böyükdür, hansı kəsir kiçikdir. Necə yazmalıyıq artan sırada? Artan sıra necədir? Kiçikdən böyüyə doğru. Ən kiçik kəsirimiz hansıdır burada? Təbii ki, 24-də 6 kəsiridir. 24-də 6 kəsiri burada nə idi? 4-də 1. Deməli, birinci yerdə durur 4-də 1. 4-də 1-dən sonra gələn 24-də 9-dur. 24-də 9 kəsirimiz də 8-də 3 kəsiridir. Deməli, yazırıq 8-də 3. Daha sonra 24-də 14, bu da 12-də 7 kəsiridir. Yazırıq 12-də 7. Və ən böyük kəsirimiz isə 24-də 20 kəsiridir. Bu da 6-da 5 kəsiridir deməkdir. Baxın, bu şəkildə verilən kəsirləri artan sıradan yazdıq. Bu A bəndidir. İndi B bəndinə baxaq. B bəndində kəsirlərimiz verib 4-də 3. 4-də 3, 15-də 8, 12-də 5 və 12-də 5, 20-də 9. İndi bu kəsirləri yenə də biz müqayisə edə bilmək üçün eyni məxrəcə gətirməliyik. Bu ədədlərin hər birinə bölünən ədəd 60-dır. Ən kiçik ortaq bölünən yəni 60-dır. 60-ı 4-ə böləndə eləyir 15. 15-i 3-ə vuranda eləyir 45. Daha doğrusu 65. Deməli, 15-i, 3-ə vuranda 45 düz demişdik. Aha. 60, sonra 60-ı 15-ə böləndə eləyir 4, 4-ü 8-ə vuranda eləyir 32. 60-ı 12-yə böləndə eləyir 5, 5-i 5-ə vuranda 25. 60-ı 20-yə böləndə 3, 3-ü 9-ə vuranda 27. Bu şəkildə ədədləri eyni məxrəcə gətirdik. İndi artan sırada yazırıq. Yəni, yenə də kiçikdən böyüyə yazırıq. Ən kiçik kəsirimiz 60-da 25-dir. Bu da elə 12-də 5 kəsirimizdir. Deməli, birinci 12-də 5 yazdıq. 60-da 25-dən böyük olan 60-da 27-dir. 60-da 27-də 20-də 9 kəsiri deməkdir. Bundan sonra gəlir 60-da 32. Bu da 15-də 8-dir. Bunu seydən bilirik də, mərkəzlər bərabər olan kəsirlər necə müqayisə olunurdu? Surəti kiçik olan kiçik olurdu, böyük olan böyük olurdu. Ona görə də surətləri kiçikdən böyüyə doğru gedirik. Ən böyük kəsirimiz isə 60-da 45-dir. Bu da 4-də 3 kəsiri deməkdir. Baxın, bu şəkildə verilən bütün kəsirləri artan sıradan yazdıq. İndi baxaq digər misala. Sonra 7-ci misalda isə kəsirləri azalan sırada yazdıq. Kəsirlərimizi yenidə yazaq. 9-də 4, 12-də 7, 4-də 1, 18-də 13. Yenə də kəsirləri ortaq məxrəcə gətirir, eyni məxrəcə. Bunların hər birinə bölünən rəqəm 36-dır. 36-nı 9-a böləndə 4, 4-ü 4-ə vuranda 16. 36-nı 12-ə böləndə 3, 3-ü 7-yə vuranda 21. 36-nı 4-ə böləndə 9, 9-u 1-ə vuranda 9. 36-nı 18-ə böləndə 2, 2-ni 13-ə vuranda 26. Bu şəkildə yazdıq. İndi azalan sırada yazmalıyıq. Azalan sıra necədir? Böyükdən kiçiyə doğru. İndi baxırıq. Ən böyük kəsirimiz hansıdır? Surəti ən böyük olan. Yəni 36-da 26. Bu da 13-də, 18-də 13 kəsiridir. Birinci deməli bunu yazdıq. Bundan sonra gələcək kəsir 36-da 21-dir. Yəni 12-də 7-dir. Yazırıq. 12-də 7. Bundan sonra gələcək kəsir 36-da 16-dır. Yəni 9-da 4-dür. Bundan sonra gələcək ən kiçik kəsirimiz isə 36-da 9-dur. Yəni 4-də 1 kəsiridir. Baxın, bu şəkildə verilən bütün kəsirləri azalan sırayla yazdıq. İndi baxaq B bəndinə. B bəndində kəsirlərimiz verib 45-də 28, daha sonra 9-da 5, 10-da 7, deməli 9-da 5, 10-da 7, 18-də 13 və 15-də 8.
18-də 13 və 15-də 8. Aha. İndi bu kəsirləri nə edirik? Yenə ortaq məxrəcə gətiririk. Bu ədədlər üçün ən kiçik ortaq məxrəc 90-dır. 90-ı 45-ə böləndə 2. 2-ni 28-ə vuranda 56. Sonra 90. 90-ı 9-a böləndə 10, 10-u 5-ə vuranda 50. 90-ı 10-a böləndə 9, 9-u 7-yə vuranda 63. 90-ı 18-ə böləndə 5, 5-i 13-ə vuranda 65. 90-ı 15-ə böləndə 6, 6-nı da 8-ə vuranda 48. Baxın, bütün kəsirləri yazdıq eyni məxrəcdə. İndi başlayırıq azalan sırayla yazmağa, yəni böyükdən kiçiyə doğru. Ən böyük kəsirimiz hansıdır? Sürət ən böyük olan, yəni 90-da 65. Bu kəsir hansıdır? Burada 18-də 13-dür. Daha sonra, bundan sonra gələcəyə də 90-da 63-dür. Bu hansıdır? 10-da 7-dir. Sonra 63-dən kiçik rəqəm gəlir 56. Bu hansıdır? 45-də 28. Bundan sonra gələcək kəsir 90-da 50, yəni 9-da 5 kəsiri. Və ən kiçik kəsirimiz isə 90-da 48-dir, yəni 15-də 8 kəsridir. Baxın, bu şəkildə verilən bütün kəsirləri azalan sırayla yazdıq. İndi baxaq digər misala. 8-ci misala baxırıq. Deyir ki, 9 kiloqramlıq pendir parçasını 16 bərabər hissəyə, 13 kiloqramlıq pendir parçasını isə 20 bərabər hissəyə böldülər. Hansı hissə daha böyük olar? Bax, 9 kiloqramlıq pendir parçasını neçə hissəyə bölünüb, neçə bərabər hissəyə bölünüb? 16 bərabər hissəyə. Bəs 13 kiloqramlıq pendir parçasını neçə bərabər hissəyə bölünüb? 20 bərabər hissəyə. Baxıraq indi görək, bu kəsirlərdən hansı böyükdür? Nəyinə? Baxın, məxrəclərlə surətlərinin fərqi eynidir. 16-dan 9 çıxanda da 7 eləyir, 20-dən 13 çıxanda da 7 eləyir. Necə müqayisə edirdik belə kəsirləri? Rəqəm, deməli, kəsirdə iştirak edən rəqəmlərdən hansı rəqəmlər böyükdürsə, hansı kəsirin rəqəmləri böyükdürsə, o kəsir böyük olurdu. 20 ilə 13 rəqəmi, 16 ilə 9 rəqəmindən böyükdür. Ona görə də deməli, 20-də 13 kəsri, 16-da 9 kəsrindən böyükdür. Bu da o deməkdir ki, 13 kiloqramlıq pendir parçasını 20 bərabər hissəyə böldükdə bu hissələr daha böyük olacaq. Baxaq 9-cu misala. 9-cu misalda deyir ki, verilmiş kəsirlərdən neçəsi 7-də 5 kəsrindən böyükdür. Gəlin, verilən bütün hamısını 14-də 5 ilə müqayisə edək. Birinci 7-də 3 kəsri verilirdi. 7-də 3 kəsri ilə 14-də 5 kəsrini müqayisə eləməliyik. 7-də 3 kəsrini məxrəci 14-də gətirsək, 14-də neçə olur? 14-də 6 olur. Bu ilə 14-də 5 kimi qalır. 14-də 6, 14-də 5-dən böyük olduğuna görə, deməli, 7-də 3 kəsri 14-də 5 kəsrindən böyükdür. Daha sonra 28-də 11 kəsri veribdir. 28-də 11 kəsri verib. Burada da 14-də 5 kəsri verib. 28-i 14-də gətirmək olur, lakin surətini gətirmək olmur deyə, 2-yə bölmək olmur deyə. Gəlin, 14-ü məxrəci 28-ə gətirək. 2-yə vurduq. 5-i də 2-yə vuranda 10 eləyir. 28-də 11 kəsri, 28-də 10 kəsrindən böyük olduğuna görə, deməli, 28-də 11 kəsri, 14-də 5 kəsrindən böyükdür. Daha sonra 2-də 1 kəsri. 2-də 1 kəsri ilə 14-də 5 kəsrini müqayisə edirik. Deməli, 2-ni gətirsək məxrəc 14-də, 14-ü 2-yə böləndə 7, 7-in 1-ə böləndə 7. Bu da eləyir 14-də 5. 14-də 7 kəsri 14-də 5 kəsrindən böyük olduğuna görə, deməli 2-də 1 kəsri də 14-də 5 kəsrindən böyükdür. Daha sonra 42-də 13. 42-də 13 ilə 14-də 5-i müqayisə edək. Deməli, 42-də 13, 14-də 5 kəsrində məxrəci 42 olan kəsrə gətirsək, 42-də 14-də böləndə 3, 3-ü də 5-ə vuranda 15. Görürsünüz, 42-də 15 kəsri 42-də 13-dən böyük olduğuna görə, deməli, 14-də 5 kəsri də 42-də 13 kəsrindən böyükdür. Daha sonra 1-də 70-də 23 kəsri veribdir.
70-də 23 kəsri ilə 14-də 5 kəsrini müqayisə edək. Bu 70-də 23, bunu da məxrəci 14-də 5-i də məxrəci 70-ə gətirsək, məxrəci 5-ə vurmuş oluruq da. Sürətdə 5-ə vuranda 25. 70-də 25 kəsri, 70-də 23 kəsrindən böyük olduğuna görə, deməli 14-də 5 kəsri də 70-də 23 kəsrindən böyükdür. Bizə orada sual vermişdi ki, bu kəsrlərdən neçəsi 14-də 5-dən böyükdür? Baxın, bir dənəsi böyük oldu, iki dənəsi böyük oldu və 3 dənəsi böyük oldu 14-də 5 kəsrindən. Digər ikisi 14-də 5 kəsrindən kiçik olmuş oldu. İndi baxaq 10-cu misala. 10-cu misalda da deyir ki, verilmiş bu kəsrlərdən neçəsi 56-də 19 kəsrindən kiçikdir. İndi müqayisə edək. 112-də 43-ü 56-də 19 ilə müqayisə edək. 112-də 43. Məxrəc 56-də 19 kəsrində məxrəci 112-yə gətirsək, 56-nı 2-yə vurmuş oluruq. Sürətdə 2-yə vuranda eləyir 38. İndi 112-də 43 kəsri. 112-də 38-dən böyük olduğuna görə, deməli 112-də 43 56-də 19-dan böyükdür. Digəri 28-də 9 kəsridir. 28-də 9 kəsri ilə 56-da 19-u müqayisə edək. Deməli, 28-i 56-ya gətirmək üçün 2-yə vurmalıyıq. Sürətdə 2-yə vuranda, 9-u 2-yə vuranda 18. 56-da 19. 56-da 18, 56-da 19-dan kiçik olduğuna görə. Deməli, 28-də 9 kəsridə 56-da 19 kəsrindən kiçikdir. Növbəti kəsrimiz 14-də 3. 14-də 3 kəsri ilə 56-da 19 kəsrini müqayisə edirik. 14-də 56-ya gətirmək üçün 4-də vurulur. Sürətdə 4-də vuranda 12. 56-da 19. 56-da 12 kəsri, 56-da 19 kəsrindən kiçik olduğuna görə 14-də 3 kəsri də 56-da 19 kəsrindən kiçikdir deməli. Növbəti kəsrimiz 8-də 3. 8-də 3. 8-də 3 kəsri ilə 56-da 19-u. 8-i 56-ya gətirmək üçün 7-yə vurulur. Sürətdə 7-yə vuranda, 3-ü 7-yə vuranda 21. Bu da eləyir 56-da 19. 56-da 21, 56-da 19-dan böyük olduğuna görə 8-də 3 də deməli 56-da 19-dan böyükdür. Daha sonra növbəti kəsrimiz 4-də 1. 4-də 1 kəsri ilə 56-da 19-u müqayisə edirik. 4-ü 56-ya gətirmək üçün neçəyə vururuq? 4-ü 56-ya gətirmək üçün 14-də vururuq. 1-i də 14-də vuranda 14. Bu da 56-da 19. 56-da 14 kəsri 56-da 19-dan kiçik olduğuna görə 4-də 1 kəsri də 56-da 19-dan kiçikdir. İndi bizə sual nə verirdi? Deyirdi, bu kəsirlərdən hansı 56-da 19 kəsrindən kiçikdir? Baxaq, 112-də 43 böyük oldu. 28-də 9 kəsri kiçik oldu. 14-də 3 kəsri kiçik oldu. 8-də 3 kəsri böyükdür 56-da 19-dan. 4-də 1 kəsri 56-da 19 kəsrindən kiçik olmuş oldu. Bu şəkildə kəsrləri seçdik. İndi baxaq 11-ci misala. 11-ci misalda A bəndində. Ümumiyyətlə, misalda deyir ki, aşağıdakı bərabərsizliklərə ödəyən bütün natural ədədləri yazın. 19-da 8 kəsri böyükdür 19-da x-dan. Baxın, bu kəsrlərin məxrəcləri bərabərdir. Məxrəcləri bərabər olan kəsrlərdən sürəti böyük olan böyük olur. Deməli, biz x-in yerində hansı rəqəmləri yazmalıyıq ki, 19-da 8 kəsri həmin kəsirdən böyük olsun. Baxın, 1 yazsaq böyük olacaq. 2 yazsaq, 3 yazsaq, 4 yazsaq, 5 yazsaq, 6 və 7 yazsaq 19-da, deməli bu kəsirlər 19-da 8 kəsrindən böyük kiçik olmuş olacaq. Daha doğrusu 19-da 8 kəsri buradakı kəsirlərdən böyük olmuş olacaq. Çünki surəti 8-dən kiçik olan rəqəmləri yazdıq. B bəndində 18-də x verib, kiçikdir 6-da 5 verib. Baxın, məxrəci fərqlidir deyə. Məxrəci fərqlidir deyə. Gəlin, bunun 6-da 5-in də məxrəcini 18-ə gətirək. 6-nı 3-ə vursaq 18 alırıq. 5-i də 3-ə vursaq sürət 15 olur. Deməli, onda biz x-in yerində 15-dən kiçik rəqəmləri yazmalıyıq ki, 18-də 15 kəsri böyük olsun. 1, 2, 3, 4... 5, 6, 7, 8, 9, 10,
11, 12, 13 və 14. Artıq 15 yaza bilməliyik, çünki 15 yazsa bərabər kəsirlər alınacaq. Baxın, bu şəkildə X-in aldığı qiymətləri yazdıq. İndi baxaq digərinə. C bəndində veribdir. 23-də 12 böyükdür, 23-də X-dan. X, deməli, bərabər olmalıdır. 23-də 12 kəsirinin böyük olmağı üçün X-in aldığı qiymətlər 12-dən kiçik olmalıdır. Çünki məxrəzlər bərabərdir. Məxrəzlər bərabər olan kəsirlərdən surəti böyük olan böyük olur. Deməli, biz 12-dən kiçik rəqəmlər yazmalıyıq ki, 23-də 12 kəsiri böyük kəsir olsun. 7, 8, 9, 10 və 11. X-in aldığı qiymətləri yazdıq. Bir də C bəndi. C bəndində 36-da X kiçikdir, 12-də 11. Aha, 36-da neyini? 12-də 11-in məxrəcini 36-ya gətirək. 36-ya gətirmək üçün 12 3-ə vururuq. Sürətdə 3-ə vururuq, olur 33. İndi 36-da 33 kəsirinin böyük olmağı üçün X-in aldığı qiymətlər 33-dən kiçik rəqəmlər olmalıdır. Bu da 1, 2, 3, 4, 5, ta ki 32-yə qədər. Baxın, bu 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, bütün hamısının rəqəmləri ala bilər ta ki 32-yə qədər. Artıq 33 ala bilmir, çünki 33 alsa bərabər kəsirlər alınacaq. Bu şəkildə misalda həll eləmiş olduq. İndi baxaq digər misala. 12-ci misalda kəsirlər verib bizə 2-də 1, 8-də 3, 6-da 5, 16-da 9, 24-də 7 və 24-də 11 kəsirlər verib. Deyir ki, bu kəsirlərdən 48-də 11-dən böyük, 48-də 29-dan kiçik olanları seçib çoxluq şəklində yazın. Biz əvvəlcə bu kəsirlərin hər birinin məxrəci 48 olan kəsirə gətirək ki, buradan seçə bilək. 48-ə gətiririk. 48-i 2-yə böləndə 24. 24-də 1-ə vuranda sürət 24 olur. İndi 8-də 3 kəsirini məxrəci 48-ə gətiririk. 48-i 8-ə böləndə 6. 6-nı da 3-ə vuranda 18. Sürətdə yazırıq 18. 48-i 6-da 5 kəsirini gətiririk. 48-i 6-ya böləndə 8. 8-i 5-ə vuranda sürətdə 40. Daha sonra 48-i 16-ya böləndə 3, 3-ü 9-a vuranda 27, 48-i 24-ə böləndə 2, 2-ni 7-yə vuranda 14, 48-i 24-ə böləndə 2, 2-ni 11-ə vuranda 22. Baxın, verilən bütün kəsirləri məxrəci 48-ə gətirdik. İndi bizə sual nə verir? Deyir, 48-də 11-dən böyük olsun, 48-i 29-dan kiçik olsun. Məxrəzləri bərabər olan kəsirlərdən demişik ki, surəti böyük olan böyük olur, surəti kiçik olan kiçik olur. Deməli, biz surəti elə kəsirlər seçməliyik ki, 11-dən böyük, 29-dan kiçik olsun surət. Baxaq görək buradakı hansı kəsirlərin surəti 11-dən böyük, 29-dan kiçikdir. 11-dən böyük, 29-dan kiçik. Baxın, bu. Biri bu, 48-də 14. 48-də 27, 48-də 22. Bunu seçə bilmirik, çünki 48-də 40 kəsiri, 48-də 29 kəsirindən böyükdür. Biz 48-də 29-dan kiçik olsun demişik. 48-də 18 və 48-də 24. Baxın, bu kəsirlərin hər biri 48-də 11 kəsirindən böyük, 48-də 29-dan kiçik olan kəsirlərdir. Yuxarıda bunlar hansıdır? 2-də 1, 8-də 3, 16-da 9, 24-də 7 və 24-də 11 kəsirləri alındı. İndi baxaq digər misalı. 13-cü misalda isə deyir ki, verilmiş 7-də 3, 7-də 6, 14-də 9, 8-də 5, 28-də 15 və 24-də 11 kəsirlərindən 56-da 19-dan böyük, 56-da 37-dən kiçik olan kəsirləri seçib çoxluq şəklində yazın. Biz çoxluq şəklində bayaq yazmadıq. Yaddan çıxdı, indi yazarıq. Deməli, neyinirik? Hər birini məxrəci 56-ya gətiririk. 56-nı 7-də 3 kəsirində məxrəci 56-ya gətiririk. 7-ni 8-ə vuranda 56 edirsə, 3-ü də 8-ə vurub sürətdə yazırıq 24. 56, 7-ni 8-ə vuranda 56 edir, 6-ını da 8-ə vurub yazırıq sürətdə. 56, 14-ü 4-ə vuranda 56 edir. Deməli, sürətdə 4-ə vurub yazırıq. 9-u 4-ə vuranda 36.
Deməli, 8-i 7-yə vuranda 56 edir. Sürəti 5-i də 7-yə vurub yazırıq. Sürəti 35. Deməli, 28-i 2-yə vuranda 56 edir. 15-i də 2-yə vurub yazırıq sürətdə. 24-ü, deməli, 24-də orada. 24-ü 56-ya gətirmək olmur axı. Hər halda ki, burada səhv veriblər. Bu 28 olmalıdır ki, 56-ya gətirə bilək. 28 olsa, 28-i 56-ya 2-yə vuranda 56 eləyir. 11-də 2-yə vurub yazırıq sürətdə. Aha. Səhvlik vasitədə, texnik səhvlik vasitədə düzəldib həll eləyirik. İndi baxaq, 56-da 19-dan böyük, 56-da 37-dən kiçik olanları seçib çoxluq şəklində yazmalıyıq. Deməli, əgər 56-da 19-dan böyük, 56-da 37-dən kiçikdirsə bu kəsirlər, deməli, bu kəsirin surəti 19-dan böyük, 37-dən kiçik olmalıdır. Hansı ədədlərdə surəti 19-dan böyük, 37-dən kiçik olan? Baxın, 56-da 24. Daha sonra 56-da 36, 56-da 35, 56-da 30 və 56-da 22. Bu kəsirlərin, görsünüz, surəti 19-dan böyük, 37-dən kiçikdir. Deməli, bu kəsirlər 56-da 19-dan böyük, 56-da 37-dən kiçik kəsirlərdir. Yuxarıda hansı kəsirlərdir bunlar? 7-də 3, 14-də 9, 8-də 5, 28-də 15 və 28-də 11. Çoxluq şəklində də belə yazılır. Deməli, çoxluq işarəsi qoyuruq. Olur 7-də 3, 14-də 9, 8-də 5, 28-də 15 və 28-də 11. Baxın, bu şəkildə çoxluq şəklində yazdıq. İndi baxaq digər misala. Sual verildi. 14-cü misalda 4-də 1 kəsirindən böyük, məxrəci 48 olan bir neçə kəsir yazın. 48. Surət neçə olsa bu 4-də 1 kəsirinə bərabər olar? Surət əgər 12 olsa, ixtisar eləsək, görsünüz 4-də 1 alırıq. Deməli, 48-dən 12 kəsiri 4-də 1 kəsirinə bərabərdir. İndi 4-də 1 kəsirindən böyük kəsirlər istəyirsə, biz surəti 12-dən böyük rəqəmlər yazsaq, bu kəsir 4-də 1 kəsirindən böyük olacaq. Məsələn, 48-də 13, 48-də 25, 48-də məsələn 33. Baxın, bu şəkildə 13 ilə 48 arasındakı bütün rəqəmləri yaza bilərsiniz. Yəni, 12 ilə 48 arasında 13-ü də yazmaq mümkündür. Baxa, indi 15-ci misala. 15-ci misalda deyir ki, A bəndində 5-də 1-dən böyük, 4-də 1-dən kiçik olan 2 kəsir yazın. Baxın, burada bir elə kəsir yazın ki, 5-də 1-dən böyük olsun, 4-də 1-dən kiçik olsun. Bunu tapmaq üçün gəlin əvvəlcə 5-də 1 ilə 4-də 1-i eyni məxrəcə eləyək ki, rahatlıqla bu kəsirləri yazaq. 5 ilə 4-də ən kiçik ortaq bölünən 20-dir. 20-ni 5-ə böləndə 4. Burada isə 20-də neçə? 5. Görsünüz, yəni 20-də 4 ilə 20-də 5 arasında olan 2 kəsiri yazın. Bu kəsirlər arasında bir kəsir yazmaq mümkündür. Görsünüz, hələ ki mümkün deyil. Yaza bilmirsiniz də. Çünki 24-dən sonra 5 gəlsə biz hansı ədədi yazaq ki? Ona görə də bunu məxrəcinin bir dənə də sürət məxrəci 2-yə vuraq. Biraz böyüdək bu kəsiri. 2-ni, 20-ni 2-yə vuranda 40, 4-ü 2-yə vuranda 8. Bilirsiniz ki, kəsirin sürət məxrəcini eyni ədədə vursaq, bölsək, kəsirin qiyməti dəyişməz. Burada da sürət məxrəci 2-yə vursaq, 40-da 8, 40-da 10. 40-da 8 ilə 40-da 10 arasında yerləşən hansı rəqəm var? 40-da 9. Deməli, 5-də 1 ilə 4-də 1 arasında yerləşən 40-da 9 kəsirini yaza bilərik. Bizə 2 kəsir yazın deyir də. Birini də yazmaq üçün nəyini? Bir dənə də 2-yə vursaq, nə olur? 80-da sürətdə olur 16. Burada isə 80-da sürətdə nə olur? 2-yə vursaq, 20. İndi 80-da 16 ilə 80-da 20 arasında kəsirlər yaza bilərik. Bunlar 80-da 17, 80-da 18, 80-da 19. Baxın, bu kəsirlər 5-də 1-dən böyük, 4-də 1-dən kiçik olan kəsirlərdir. İndi B bəndinə baxaq.
B bəndində isə deyir ki, 7-də 1-dən böyük, 6-da 1-dən kiçik olan 2 kəsir yazın. Yenə də məxrəcləri eyniləşdirək. 7 ilə 6-ya eyni məxrəz 42-dir. 42-ni 7-yə böləndə 6, 42-ni 6-ya böləndə 7. Görsünüz, 42-də 6 ilə 42-də 7 arasında yerləşən bir kəsir deyə bilmirik. 2-yə vuraq sürətmə məxrəci. Biraz böyüdək kəsirləri. 42-ni 2-yə vuranda 84, 6-ni 2-yə vuranda 12. 42-ni 2-yə vuranda 84, 7-ni 2-yə vuranda 14. Deməli, 84-də 12 ilə 84-də 14 arasında yerləşən hansı kəsir ola bilər? 84-də 13 kəsiri bu şərti ödəyə bilər. Bir dənə də yazmaq üçün yenə bir dəfə də 2-yə vuraq, biraz da böyüdək kəsiri. 168-də 24, burada isə olur 168-də 28. İndi 168-də 24 ilə 168-də 28 arasında yerləşən kəsirləri yaza bilərik. Bu 168-də 25, 168-də 26, 168-də 27 və s. Baxın, bu şəkildə 7-də 1 ilə 6-da 1 arasında yerləşən kəsirləri yazmış olduq. Bu da bu mövzuya aid sonuncu misal idi. Bu videomuzda bu qədər. Sağ olun.